Ay maşallah, sabahınız xeyir. Azərbaycan xalqı, Bakılılarım, gününüz aydın olsun, səhərləriniz nurla açılsın. Bugün həftənin birinci günüdür. Süfrələriniz dolu olsun, cibiniz dolu olsun. Amin. İşə gedən oğullarımız var, qızlarımız var. Allah ruhlarını bol eləsin. Bu günləri mənim gözəl qonaqlarım var. Musiqili komediyanın artisti, musiqili akademik teatrının solisti Gültaş Əlili. Qızım, sənə bir dənə söz soruşacağım. Buyuruz. Bana 3 gündür canınıza sağlık, biraz grip olmuşam. Hələ mənim canımdan çıkmış. Allah şəfa versin. Doğdu. Yo, əksinə studiyanız çox istidir. Siz ona göre xəstələnmişsiniz. Maşallah, maşallah, maşallah. İndi sən özün, Allah koysa özü təqdim edersen. Bir de bizim mübarizimiz var. Tamam, sana yok. Gözel aşık mübarizimiz, senden gözel yok. İnsan. Allah senden ben yok. Oyuna yol yoldaş olmuşam, Allah'ın olsun. Çok güzel insandır. Sağ ol, sağ ol. Bugün bizim de yemeklerimizi Elcacı restoranının, demek aşbazı Kamran. Bu günleri bizi için. Ben de salamlayıram. Görelim ne çilecek. İlk günü bütün space'in daimi can, biz reislerini. Can kızım otur yine özü sonra çekelim. Günleri hoş olsun, uğurlu olsun. Hı. Bu günler biz balıqdan nar qovurma hazırlayacak. Narla. Bütün balıqdır. Ya şimdi bunu iki tane getireydin de bu yazıqla harısı dişin dilinde kalacak bu ki. Bunu indi el eləyəcək ki, hamıya. Bu probçundur da. Probçundur, hə. Tam doyumluq için Elçacı restoranına buyura bilirsiniz. Qonağımız ola bilirsiniz. Dəvət edirik buradan her bir kəsə. Hoş gelmişsiniz. Gələn ayaqlarımız var olsun. Bugün mövzumuz, demediği arvadı əri saxlar, peyniri də dəri. Ne güzel mövzuya dəvət eləmişsin. Bu mövzunu səhər-səhərdən vermiş ama benim fikrimdir. İndi görün, hardan başlayaq, hardan necə deyirlər, bismillahını eləyək. Gel görmək. Can. Gel görmək. İndi sən bilən necədir? Necədir bu? Hər şey qəşək. Arvadı əri saxlar. Peyniri də dəri. Peyniri də dəri. Da peynir dəri də olur da. Motal peynir dəri dəri də olur da. Arvadı əri necə olur? Mən onu görmüşəm, o qədər bizim yanımızda mamam onu düzəldi. Rayon yerlərində çox olur. Rayon yerində, hə. Rayon Bakıda yox, rayon yerlərində çox olur. Bir de nehir olur, belə nehir ilə o kadar onu belə, beton var ya, süt betonları. Onu o kadar belə eləmişəm, Gültaz Allah'ın kolum kırılırdı. Maşallah. Onu bana dayanma, elə, elə. İndi sənə bir tane sözdüm, rayon cəmatı maşallah sağlam deyək. Havasından, yeməyindən. Görürsən ki, hamısın yanaqları qıpqırmızıdır. Eyləm. Kişilər de ki, maşallah, belə yeri yataqlıdır. Bak, biz şəhərdə dona bilərik, ama git rayona onlar donurlar, şunurlar. Özde orada ne yiyirsən havadandır, nədəndir? Hiç elə bir içine yemirsən, həzmi yaxşı. Bəs o cür inəyi sağırlar səhər-səhər inəyin südündən, qaymağından, balından. Ona göre mən bir geçek kəndim. Ona göre kişiler 80 yaşında arvat da huzdurur. Ne yiyib? Arvat da huzdurur. Hə da indi mən. Maşallah güclüdür, əlləri, ayaqları güclüdür. Yeməkdəndir. Yeməkdə. Təmiz yeməklərdir. Kızım, sən necə baxırsan bu işlərə? Sizi salamlayıram, TV'de karşında olan tamaşaçılar salamlayıram. Siz elbette xalqımızın gözel sənətkarısınız. Efirde görmek de çok hoşdur. Aparıcı kısmında biz sizinle məclisdə tez-tez görüşürük. Bu mövzuda düşünürüm ki, elbette bu çok düz sözdür. Peyniri dəri saxlayar, arvadı əri. Hatta deyirlər ki, kadın var kişini vəzir eləyər, kadın var kişini rəzil eləyər. Bu da düz sözdür. Evi quran da xanımdır, yıxan da xanımdır. Bu da məncə düz sözdür. O deyir, kadın yıxan evin sorumsalı olmur. Bəli, məncə bu düz sözdür. İndi elbette istisnalar var, müzakirələr var. İndi yəqin ki, mən bu sözünlə razılaşmayanlar. Kişi olmalıdır da, sənə qurban olur. Düzdür. Bəli, bir şey bir zəhləm gedir tez alışıb sönəndən. Qəlbimdə 100 illik köz saxlayıram. Bəlkə bundan ağır günlərə düşdüm, sinəmdə ehtiyat söz saxlayıram. Sağ ol. Uzaqdan təpiyir çıxmağa nə var? Arxadan cumuf, ay Gültaz xanım, çıxmağa nə var? Düzdür, uzaqdan baxanca dava çirin gəlir. Kiçik döyüşlərdən çıxmağa nə var? Çətin döyüşlərə diz saxlayıram. Məncə də. Suz ayət, ürəyim əsim əsimdir. Həqiqətin səsi mənim səsimdir. Eytibar bəsimdir, İlqar bəsimdir. Mən yaxşı dostları ar saxlayıram. Mübariz, maşallah, səndə gözəl-gözəl sözlər var. Məndə bir sənə qədər. Yaddaşın yaxşıdır. Özümdə yazıram axı. Özümün bir şeirimi deyim, qulaq az. Deyirlər, talihin yazısıdır bu. Talihim üzümə gülməyib hələ. Gen dünya dostlarım çalan olubdu, dar günündə bir kəs gəlməyib hələ. Ağrı acım mənim işim olubdu, Kəlbəzərdən Tərtərə köçüm olubdu. Vay vay. Dətlə ürəyim boşalıbdı, doluqdu, anam da dərdimi bilməyir hələ.
Mübarizəm, küskünəm mən bu zamandan. İncimişəm, dəh qanandan qanmayandan. Aygüvər xanım, aşıqlıq sənətində tənha qalandan. Əlim bir ustada satma ayıbədə. Can, Allah heç kimi tənha qoymasın. Tənhanın yaxşı şeydir. Hə, bir şeydir. İstir kişi, istir qadın. Tənha olmamalıdır. Allah deyir ki, tənhalıq mənə məxsusdur. Hər bir kişinin yanında bir qadın olmalıdır. Qadının da yanında yaxşı kişi olmalıdır. Arxa olmalı, dirək olmalıdır ona ki, arxalansın ona. Maddə cəhətə yox, onun nəfəsi gəlsin, nəfəsi hər tərəfi gəlsin. Hər tərəfi, bəli. İki evdə nə üçündür? O xala deyin ki, asanda, o xala deyin ki, üstünə gəlmədisə, yerə tökülmədisə, onu evdə yaşamasın da, yesin özünü öldürür. Şikayədə evə dolu gəlmədisə. Allahım olsun. Bax, o Rusiyaya gedəndə, Gəhər xanım, bizi yaradan Allahım olsun, evir xatirinə demirəm. Gedəndə orada dostlarla, uşaqlarla da tanımışdır orada, hansı ki zavod tikiblərdir, böyük bir mağazada tikiblidir. Deyirəm ki, bunun nə olur, bizim millət ağası orada, qoy bizim millət zülüm səyinəsində, işləsində bir şeylər olsun. Deyir ki, yox deyir qardaş, deyir, elə mağa bura sərf edir, mən buradayım, yürüm yoxsa orada burada. İndi sözü nəyəsi gəl, hə, deyirəm, qayıtdılar indi filosoflar, deyirlər ki, aşıq sən də bir sözdür də, sən bir gün səhər qayıdırsan vətənə, deyirəm, mən burada yaşayanlara. O bir Allahdan arzu edirəm ki, Azərbaycanı unutmasınlar, ailələrini unutmasınlar. Bəli, bəli. Geridə qalmışlarını unutmasınlar. Orası tan kimi udurlar. Hə, dedim, bu Urus qalyavalyaları adamı dedim başdan çıxardır, amma dedim, Allah eləsin, başdan çıxmayasınız. Ancaq oturub-durub, 5 manatda, 10 manatda qazandığınız evin gibi... Mübariz bir dənə, evlilikdən Rövşən müəllim zəng eləyir. Telefonu dağılır, görək nə demək istəyir o. Görək. Sabahınız xeyir, alo. Sabahınız qız Gövhər xanım. Şükürlər olsun bugünkü günümüzə. Gövhər xanım, sizin nə gözəl dirilişiniz var. Dirilik yayınində da baxırıq siz ona. Çox rəngarəng bir dirilik alsınız, uğurlu olsun. Nə gözəl dirilikdir, nə gözəldir. Təşəkkür edirəm, atam. Sən, Salamlar, qonaqlarınızı da salamlayıram. Mövzuyən münasibətim belədir. Daha yaxşı bir mövzu qoymuşsunuz. Arvada əri tam də, kendiri də bəli. Bəli. Mən gözəm. Razısınız? Bəli, çox razı. Ay, maşallah, eviklər də yemək, dəyləvəngi yeməkdən razı olacaq da, qurban olum sənə. Yox, ona kişi yaxşı bağır, deyəcək. Onların kişiləri doğrudan da qriyətlidir, hamısını elədi. Amma onlar bir ailəyə bir başqa cür baxırlar. Qadınları da. Cənub bölgəsidir. Cənub bölgəsidir. Qadınlar da, məsəl üçün, ailə canlı olur, uşaq canlı olur. Niyə mən onu götürürəm? Mənim öz gəlinim deyil, Lənkərandandır, o zonadandır. Maşallah, maşallah, onlar ailə canlı olurlar. Özü qadına qiymət verirlər onlar. Bir də görsən, qocalanda deyək, görsən, bir-birin yanındadırlar, ayrılmırlar bir-birinə. Mən o qədər o zonaya toya getmişəm ki, indi Gültas yazıq deyəcək ki, heç mübariz qoymuram heç kəlində. Narahat olmayın, yəni, buyurun. Buyurun, mən o qədər görəm, o zonaya toya getmişəm ki, inanın Allaha, Kəlbəzərindən seçmirəm. Axırda gördüm, o qədər oramağa doğmadı, əzizdir, dedim, ona bir mahnı yazıq. İndi bir Rövşənə bir dənə sual verim ki, bugün, məsəl üçün, o zona çox uzun ömürlüdür də. Nə yiyirsiniz, nə içirsiniz? Uzun ömürlü odur sizə. Hə? Dediklər çox uzun ömür yaşayırlar, kirəlim üçün... Hə, maşallah, o nədəndir, atam? O nədəndir, eləncənə? Bir təmiz hala var, təmiz kür var, dağası var, ona görədir. Haa, yeməklər də təmizdir də. Yeməklər də dağlıdır, bəli. İnə südü, nə bilim, inə pendiri olmalıdır, inə qaymağı olmalıdır. Elə buna görə də üzün ömür sürürlər. Maşallah, Allah can sağlıq versin sizə. Allah sizə can sağlıq versin. Ailə üzün başının üstündə nəsliyi olmayasınız. Sizinlə bir bax, bir dənə o qonaqlara xaricəm, bir dənə müziki də səsləndirsəniz, nə olar? Nə? Boşa çıxmadım. Bir də deyim, bir də deyim. Müziki. Haa, musiqi. İndi olacaq da bir dənə reklamımız var olsun. Reklamdan sonra Mübariz müəllim oxuyacaq siz üçün. Təşəkkür edirəm zənginizə görə. Sağ olun, çox sağ olun. Bunun sözləri Natiq Əlisoyunda musiqisi özümə aiddir. Çox gözəl də şairdir. Nəyin ki, mən bir neçə tanımış müəllərə sözlər verirsiniz də. Mahalliyə uyğun sözlər verirsiniz. İndi mən bir yaxşı bir əhvalat danışım, güləsiniz. Demək, bu yaxınlarda getmişəm. Qala altına, bu tərəflərə. Orada da bir xanım var, dedi ki, dedi Mübariz, səni həmişə biz efirlərdə görmüşük, salamı oxuyan, amma heç ömür boyu səni yemək pişirən görməmişik. Dedim, mən də bir dənə məqsədim budur ki, bax, Gövhər xanımın əzizanına, sən bir yemək pişirəsən, biz də yiyək. Nə yaxşı? Mən də fikirləşdim, elə Akif qardaşımın yeridir, buradan salam göndərək.
Mən də fikirləşdim ki, ayala, mən nə pişirim. Dedim ki, Gültas hanım, bizdə dənə yaxşı bazardan bu pamdur yumurtanı. Kişilərin hamısı ən gözəl bacardır. Kişilərin qabiliyyəti yaxşı olur axı. Olur, yəni mən yazdım. Hədə, sən ucuzundan başlasın. Mən ucuzundan. Hamısında yox ki, Gövhər hanım. Hamısında yox ki. Gövhər hanım, mən də bunu... Mən də bunu nətər pişirərəm, nətər pişirərəm. Soğan orada da olur. Görmüşsən gözəlləri. Pamdur atmaqdan yumurta. Qara günə qoyduk, qara günə. Yox, pamdoru atmalısan ki, pamdoru atmalısan ki, pamdor pişərə yaxın. Ola bizə cənnət bağına şüksən, itirmişsən. Yumurtanı vırasan üstünə. Mən də soğanı pişənə yaxın, qızarına yaxın. Mən yumurtanı vırmışam ora. Ona görə burdan belə yəzəcəyə gəlirik ki, hər üç işini görsəyək. Soğan yumurta edir. Soğan yumurta edir. Sən Allah qərəkət versin, gənə yoxan ələk. Qızım, sizdə nə var mı yox bu şeydə, musika mediada? Bəli, musiqili teatrda artıq bizim teatrımızın adı Gövhər xanım. Azərbaycan Dövlət Akademik Musiqli Teatrı, musika media illər öncə idi. Yeniliklərimiz çoxdur, çox gözəl yeni tamaşalar vermişik də, yəni təhvil vermişik, premyeralarımız olub, hal-hazırda da üzərində çalışdıqlarımız var ki, onlardan mənim üçün ən önəmlisi və ən gərəklisi türk yazarı Tüncər Cücənoğlunun Matroşka əsəri əsasında Qadınım adlanır. Quruluşçu rejissor İradə xanım Gözəlivadır, prezident mükafatçısı, quruluşçu baletmeyster Nigar xanım Şah Muradovadır, quruluşçu rəssam Vüsal Rəhimdir, bizim teatrımızın baş rejissorudur. İki obraz var, xor baletdə iştirak edir, əlbəttə Vagif Məstanov. Bizim baş xarmeisterimiz. İki obraz var. Biri mənəm, qadın obrazı. Kişi obrazı isə mənim əziz və dəyərli dostum və eyni zamanda prezident mükafatçısı Əmrah Dadaşıqdır. Bir qadının evli kişiyə aşıq olmasından bəhs eləyir bu tamaşa. İndi sonda nə mesajı olur tamaşaçılara, onu deməyim. Tamaşaya gələrlər. Bu pres altından icarəmdə. Bir dənə Şəkidən bir nəfər var, zəng gelir bizə. Kurama xanımdır. Alo. Görək nə deyir? Alo. Bəli. Salam əleyküm, sabahınız xeyir, Kurama xanım. Salam. Necəsiz, ay Kurama xanım? Salam, sizin nə tərsiniz? Mən Şəkiliyəm, mən yanı Şəkil kimi danışasıyam. Çox gözəl, danış, qurban sizə. Qurban Faroz da salamlayıram. Çox sağ ol, var olasan. Sağ olun, canınız sağ olsun. Danış görək, nə deyirdin, nə deyəcəkdin? Heç bir yaxşı bir ilişə zəng vurdum, nəvəmi təbrikliyəsi idim, nəvəmi nas günüdür, da onlar qoşmadılar. İndi sizin bir ilişə oldu, yanı ki, xeyirli olsun, davamlı olsun. Siz nələr deyərlər? Arvadı əri saxlayar, pendiri dəri. Bu işə necə baxırsınız, bu sözə necə baxırsınız? Sizdə nə tərdir? Valla, mən bilsiniz nə tər baxıram bu şeyə. Hə, necə baxıram? Bəyək də dedim o ki, bəyək varım, iş güc var idi. Yəni ki, kişi öz işinə deyirdi, arvad da öz işini görürdü evdə. Yəni ki, nə narazılıq yox idi, yaxşı idi. İndi çox, yəni ki, İndiki vəziyyət çox yaxşıdır öldə ailələrdə. Kişi arvadın hər işinə qarışır öydə. Öydə olur, iş yox, güc yox. Bəkarçılıqdandır da. İş yox, güc yox, bəkarçılıqdan. Mən yenə təhər baxıram, arvadı özünü taxlasa taxlaya bilər. Yalan söhbətçi, arvadı əri taxlaya, yalandır. Sizin deyirsən, ürəyimiz mənə kimi doludur ki. Mən... Doludur deyirsən. Qabaq deyərdilər ki, kişi səhər səhər gedər işə, axşam evə gələr, pulu evdə olar. İndi necə baxırsınız bu işlərə? Mən də onu deyəndə ki, bu səhər gedər işə, axşam gələr, arvad döyünə öz işini görər. İndi iş yox, güc yox. Çörəyi yer yatar, başını qoyu yatar. Hər şey, yəni ki, başları hər şey qarışırlar, ona görə də valla. Görürsən. Bəyəkçi haqqətəm yoxdur, o vaxt şey olur. Bəlkə xanım yoldaşı yaşlaşıb ona görə elədi. Can? Bəlkə yaşlaşıb ona görə elədi. Yaşlaşmaq? Yox, valla heylə yalandır. O vaxt da heylə olubdur, cavan vaxtda heylə olubdur. Yanı sözü belə olubdur. Cavan vaxtından belədir də. Yaşlaşanda da nə? Çox heylə yaşımız da yoxdur. 63 yaşım var, onu da 65 yaşı var yancı. Maşallah. Amma ki, yana öydə nədən olur? Həmişə söz bez nədən olar? Yanı ki, bəyək iş var idi, güc var idi.
İndi kişi eşitmir görürsen hanımı. İndi yoldaşınız evde deyin. Yoldaşınız evde deyin. Yok, yoksa. Ona göre öyle ile danışırsan. Akşam gelecek de hazırlar. Demişem kestin çöle. Ona göre öyle ile danışır. Bir anda olsa danışabilmez. Bilsek iş şikayet edersin. Dedim ki, danışım sözümü deyim çünkü karışmasın ben sözüme. Ya yapçı. Ben can, sizi de can ortak olsun. Ben sizi çok isteyeyim. İnan söz Allah'ına takça her verilişte siz olanda akra kimi bakıram. Ben ne can, çok sağ ol. Teşekkür ederim. Sen böyle de. Sen yola verdik, o neçə ildir yaşayırsınız da. Onsuz da bir-birinin xasiyyətinə bələdsiniz. Yola verir, tamam. Hə, hə. Sən nə edəsən, budur da. Daha dözmürəm, ürəyim elə bir şey dözmür da. 40 ildir yola verirəm, Allah'ına taktır. Niyə 40 ildir yola verirəm, daha dözmürəm. Deyirəm, ey fikrində sən indi. 40 ildə yola verirsən, sən. 40 ildə yola verirsən, sən. Anlarsan fikirdəşirsən, yəsən. İndən belə də yola verirəm. Ondan sonra nə edəmə fikrim var, anam? Heç nə, vallahi heç nə. Daha büyünə sordu. Ağa dediyin nədir? Bəyənmədiyin nədir? Gəl oturmalısan da qurban sənə. Hə, yox. Hə. Yalnız ki, büyünə sordu da bilərəm ki, heç nə. Ay ana, deyə. Anam, sənə qurban olun. Əlindəkindən müqayət ol yenə. Bəxt də. Bəxt də. Çəkəndir bir saat kişi tapmaq. Allah can sağlığı versin. Can, sənə qurban olum. Nəyə bir tər yola ver geçsin deyib yox. Balaların atasıdır. Dəy, səninki də belə gəlib də. Allah can sağlıq versin sizə. Deyir. Dözməyəcəkdi sə, özür istəyirəm. 40 il bundan qabaq reaksiya verməliydi. İndi ayılıb da. İndi ayılıb. Nəvələr var. Nəvəsin deyir, bugün ad günüdür. Eyb yox, eyb yox. Təbrik eləyirik nəvənizi. Allah təbrik eləyir nəvənizi. Böyük oğlan olsun ya da qızdırsa, xeyrin görərsiniz, toyunu görərsiniz. Anam. Sən deyirsən, xınayaqlılara da gedirsən axı. Bəli, belə işinmişəm. Bəli, bəli, bəli. Kimlərdən işləyirsən, kızım? Yəqin xatırlamırsınız, biz sizlə də bir neçə dəfə olmuşuq. Olar. Bəli. Mən elə, o da adam görürəm ki, yadımda adam qalmış. Elə sizin digər alətlərdə işlədiyiniz adamlarla, əksəriyyəti ilə işləyirəm, o xanımlarla işləyirəm. Çox sağ olun, Allah təşəkkür edirəm, minnətdaram, bilirsiniz. Xalqımıza toy bayram qismət olsun, yaxşı günlər qismət olsun. Amin, amin. Bir dəqiqəlik bir dənə hasilə olsun. Reklamlarımız olsun, sonra biz de devam edelim. Olsun, olsun. Reklamlarsız bir günümüz olmasın. Teşekkür ederim. Minnettarım. Biz bilirsiniz ki bu bizim sponsorumuz harika onlardır. Harika onlardan siz de alın, istifadə edin. Bu yakınlarda sahil bizim burada aşbazımız var idi. Mənim için Napolyon tortu həmin ondan hazırlayıb. Teşekkür ederim sahil. Həmişə əlin çörəkli olsun. Harika unlarda siz də alın, istifadə edin. Artıq rəzətli şiniyyatlar hazırlamaq üçün xüsusi bacarığa ehtiyac yoxdur. Sizə harika unlar bəs edəcək. Harika ilə siz mətbəxtdə istədiyiniz resepti seçib rahatlıqla pişirə bilərsiniz. Üstəlik harika məhsulların istehsalında və xam mal seçimində xüsusi diqqət ayrılır. Bu da məhsulları təkcə rəzəti ilə yox, sağlamlığı xeyirli olması ilə digər markalardan fərqləndirir. Qeyd edək ki, məhsulları Bakıdan, eləcə də bölgələrdən asanlıqla əldə edə bilərsiniz. Bizim aşbazımız, Kamranım, nə bişirmişsən, qurbanız? Demək olar, balığımız artıq hazırdır, danışır, servis edəcək birazdan. Vay, vay. 3 həftədir məndən bu qrip gəlmiş. Yaman soyuqlanmışsınız Gövhər xanım. Bəlkə gözə gəlmişəm. Gözə gəlmişəm. Məncə də acil şəfalar. Allah haqqı, gözə gəlmişəm. Gözə gəlmişsən, düz deyirsən. Görüntü çox gözəldir. Özdə kimi danışdırırsam şu şəhər belə bu qripdədir. Elə mən də sən gəlmişəm. Son zamanlar belə bir virus var. Yeməyin görüntüsü çox gözəldir, əladır. Bəli, bugünlərim aşbazımız bilirmiş ki, mən balıq yeyəcəyəm ona görə. Nəzərə alsaq ki, Elçəkovun aşbazıdır. Bu çox yerinə düşür. Evet. Çünki mən o restoranda çox tez-tez gedirəm. Çox gözəl əl qabiliyyəti var. Bəli. Restoranı qardaşım. Və çox dadlı təamlarınız var. Çox, çox, həddindən artıq. Mən çox bəyəndim. Təşəkkür edirəm. Əllərin var olsun. Həmişə çörəkli olasan. Mübariz. Təzə yazılar, musiqilər. Lentə alırsan belə şeyə. O qədər. Albom, albom. Elə bu indizə birinci oxuduğu belə təzə mahnıdır. Bəli. Yəni təzə mahnılarım çoxdur. Burası biraz da toylar zatlar var deyim.
Başımdan toylar o kadar yok diye. Azalıp toylar mesela. Ha biraz azalıp düz diye işte. Uşaklar evlenmiyor. Kim ki deyir ki benim toylarım var böyle falan. Yalan değil. İnanma yalan değil. Özler özlerine sakit eline gelirler. Aysa o ne tercih. Ne tercih ben bir müğenniye Allah beni uzak eylesin. Ne? Öyle Gültas Hanım'dan götürdüm. Diyelim Gültas Hanım. Seni falan yere toyaş deyirler. Benim dostum. Ya benim dostum diyenler. Ben diyeceğim zannetim. Yalandan. Yok yok zannetim. Şimdi benim kulağım bu. Şu aleminde olamayacaklara bak. Diyor ki, mübarek diyor, valla 5000'e gelirim. Sen kettirine oradan 1000 keserim, 4000'e gelirim. Sonra ben gelirim. 5000 eliyipler 5 mağapılıyım. Başta, onu da kulağım. Şimdi ben de gelirim o toya. Bilmem ki bu toy yasıyla bir adam diyorum, bunu seninle getiriyorum. Gelirim, diyelim, diyelim toy yasına, şey kardeş, sen Allah. Mene dedin ki, Gültas'ı ben toyuma davet ile. Gültas da bana 5000 okudu. Şimdi Gültas buradadır, bunu neyse getirdin, bir 3000'e. Ya merak ve yaxud 2500'e. Gelin. Bak böyle özlerini kaldırırlar dağın başına da demirler ki yerinde kulağı var. Bu özlerini anladınlar. Yerinde kulağı var. Vaktimiz sona çatıyor. Yamuk tezgahlı bir iş değil. Bu bizim verilişimiz de bir saattir daha. Teşekkür ederim gelmeyinize göre. Çok gelen evlarınız var olsun. Çok sağ olun. Allah ruhunuzu bol eylesin. Halkımızın da ruhunu bol eylesin. Amin, amin. Can sağlığı, birinci can sağlığıdır. Ben de bilirim ki can sağlığına hiç çatmaz. Evet. Her şey onun üstündədir. Can sağ olanda her şey eləmək olur. Eləmək. Sabah Allah qoysa görüşənə qədər. İnşallah. Mübariz bir dənə sizdən mahnı istəyirəm. Sizdən mahnı qurban sənə. Sağ olaşaq. Olur, olur. Canlı yayım xətasıdır. Olur, olur. Canlı yayım xətasıdır. Göz nəzər var deyirsən belə. Gələ, gördün ki, o başayaqdır, başayaqdır. Siz davam edin.